Bakı Apellyasiya Məhkəməsində işi davam etdirilən Ata Abdullayev yenidən ölkə başçısına müraciət edib. Müraciəti sizə təqdim edirik. Möhtərəm Prezident, mənə qarşı 4 qərəzli şəxs tərəfindən edilən ittihamlar şərdir, böhtandır, sübutsuzdur və heç bir hüquqi dayaqlara əsaslanmır. Hal-hazırda Bakı İstintaq Təcridxanasında saxlanıram. Saxlama şəraitindən şikayətim yoxdur. Lakin başıma gələn bu hadisələrdən sonra həyatımın təhlükə altına düşəcəyindən narahatam. Cənab Prezident, sizi özümə mənəvi atam hesab edirəm. Sizi və Ulu Öndər Heydər Əliyevi hər bir Azərbaycan vətəndaşının üzərində haqqı vardır. Ona görə də haqqınızı halal edin. Son nəfəsimə dək sizə və Heydər Əliyev dəyərlərinə və ideyalarına sadiq qalacağam. Allahdan sizə və ailə üzvlərinizə uzun ömür, can sağlığı arzulayıram. Sizdən xahiş edirəm. Mənim başıma gələn hadisələri və məhkəmə proseslərimi şəxsi nəzarətinizdə alasınız. Öncədən minnətdaram. Hörmətlə, azadlıqdan məhrum edilmiş jurnalist videobloger Ata Abdullayev. Daha sonra o, günahsız olduğunu qeyd edərək bildirib ki, martın 21-dən aclıq aksiyasına başlayıb və haqq səsini ölkə başçısına çatdırana qədər aksiyanı dayandırmayacağını deyib. Çox hörmətli prezidentimiz və əziz Azərbaycan xalqı, məhkəmənin mənə verdiyi əbəlləti sökmə görə 7 il azadlıqdan məhrum edilmişəm. Buna görə də bugündən etibarən bu qərara etiraz olaraq açlıq aksiyasına başlayıram. Prezidentimi və xalqımı sevdiyimə görə azadlıqdan məhrum edilmişəmsə, bu yolda ölməyə də hazıram. Məni sevən və sevməyən hər kəsdən mənə mənəvi dəstək olmağınızı xahiş edirəm. Sizləri çox sevirəm. Haqqınızı halal edin. Hörmətlə videobloger Ata Abdullayev. Allah Azərbaycanımızı qorusun. İlhamla İdəli.